Şükürler olsun ki bunlar o kadar egoistler. O kadar özlerine vurgundular. Artık bunlar bilirsiniz. İnsanları görmürler, görmeyi istemiyorlar. Qarabağa təşkil edilən səfərlər zamanı ora xüsusi adamlar aparırlar ki, şou yaratsınlar. Bu sözleri Kanal 13 müsahibəsi zamanı iqtisadçı ekspert, Milli Şuranın üzvü Vahid Məhərrəmli deyib. Ekspert bunu özlərini şişirtmək, hansısa olmayan xidmətlərini dedirtmək üçün etdiklərini bildirib. Axı bunlar nə ediblər? Ölkədə 6 milyon əmək qabiliyyətli insanın yarısı işsizdir deyə Məhərrəmli əlavə edib. Səbur edin, bunlar Qarabağa xüsusi adamlar aparırlar özlərindən. Özlərindən buradan Qarabağa xüsusi adamlar aparırlar ki, orada şov yaratsın. Güya bunları, nə bilim, o özündən apardıqları bir hissəsi də deyək ki, yaltaqlıq etməyə çalışır. Nə bilim, bunların olmayan xidmətini şişirdirlər. Nə edib ki bunlar? Nə edib? Ölkə vətəndaşlarının, ölkə əhalisinin, əmək qabiliyyətli əhalinin 50% işsizdir, Azər. Biz dəfələrlə bunu sübut etmişik. Ölkədə 3 milyon işsiz var. 6 milyon əmək qabiliyyətli əhali var. Onun 3 milyonu işsizdir, Azər. Nə ediblər? Sağ olsun bizim əskərlər, sağ olsun bizim zabitlər, sağ olsun Azərbaycan xalqı, Azərbaycan qadınları öz evlatlarını deməli, əlindən tutub apardılar bayankamatlara ki, hərbi komissarlığa ki, mənim oğlumu əskər yazın, gedib Qarabağımızı azad etsin. Bu ölkənin vətəndaşlarına xəyanət etmək olarmı? O anaları, o deyək ki, evlatlarını müharibəyə göndərən və sonra orada müharibədə şəhid olan o oğulların belə analarını diqqətsiz qoymaq olarmı? O oğlanlar ki, orada deyək ki, bədəninin bir qismini itiriblər, sağlamlığını itiriblər, onlara diqqətsiz olmaq olarmı? Ayıbdır, biabırçılıqdır, bu fors kime lazımdır? Kime lazımdır bu fors? Nəyə lazımdır? Nifrət edir adam. Onlar düşünməsin ki, onlara kimsə belə həsəd apar. Yox, tam səmimi deyirəm, dövr dəyişib. Bunlar feodal təfəkkürlü adamlardır. Bilirsiniz, bunlar elə düşünür ki, bunların deyək ki, o harın həyatı kimlər sonra həsəd apar. Yox, nifrət edirlər. Dünya dəyişir. Hamı istəyir ki, sadə yaşasın. İnsan kimi yaşasın. Normal yaşasın. Nə bilim, rüşvət almasın. Ondan sonra söhbət normal adamlardan gedir. Bunlar ətrafına yığdıqları əlbəttə keyfiyyətsiz adamlar. Necə olasan, sənin ali təhsilin ola. Özünü ziyalı hesab edəsən. Özünü mədəni adam hesab edəsən və sən rüşvətlə məşğul olasan, sən korrupsiya ilə məşğul olasan. Bu adamların təfəkkürü mağara təfəkkürü. Bu adamlar diplomu da diplom almaq xatirinə alıblar. Ola bilsin, onlar diplomu da pulla alıblar. Buna görə rüşvətlə alıb. Yoxsa başqa cür başa düşə bilmirəm. Bizi institutda elə öyrətməyiblər ki, sən bu institutu qutarandan sonra gedərsən, rüşvət alarsan, nə bilim, öz durumu yaxşılaşdırarsan, nə bilim, bahalı paltar geyərsən, maşın alarsan, fors edərsən. Bizi öyrədiblər ki, xalqına xidmət edərsən. Bizi belə öyrədiblər, biz belə başa düşürük. Xalqına xidmət et, qoy xalqın səni uca tutsun, qoy xalqın səni sevsin. Bax, onda həsəd aparır. Kimi xalq sevir, ona həsəd aparmaqla. Yoxsa xalqı, deyək ki, tapdalamaq, gəlir şikayətə onu dinləməmək, oradan oğurluq eləmək, buradan oğurluq eləmək, rüşvət almaq, büdcənin vəsaitini oğurlamaq, korrupsiyadan məşğul olmaq, iyrənclikdir, alçaqlıqdır, nakişilikdir. Nə deyil, haramdır. Mütləq o haram tezgeç bunların burnundan gələcək. Nə qədər adam, nə qədər oğur yığıblar ətrafına, nə qədər olar? Mən düşünürəm ki, hər halda hökumətdə normal düşünən adamlar da var. Onu da deyim, hərdən onlar bizə mesaj göndərir. Yəni, belə deyək də, başa düşən adamlar var. Təəssüflər olsun ki, onlar da əsir qalıblar belə juliklərin əlində.